Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın. Bu gün Bakı Ağır Cinayətlər Məhkəməsində sevgilisini 33 bıçaq zərbəsi vuraraq öldürməkdə təqsirləndirilən Günel Hüseynovanın məhkəməsi keçirilib. İttihama görə Hüseynova onunla rəsmi nikaha girəcəyi barədə verdiyi sözə əməl etməyən sevgilisi Vüqar Ataçişiyevi Grand oteldə bıçaqlayaraq öldürüb. Hüseynova özünü qismən təqsirli bildiyini deyib. Hədsən in şahidi, polis mayoru Mişvik Cabbarov deyib ki, otelə gedəndə hər yerin qan içində olduğunu görüb. Qadın həddindən artıq qorxurdu, əsirdi. Ana, ana deyə qışqırırdı. Qız mənə dedi ki, Vüqar onun bakirəliyini pozub, amma onunla evlənməkdən imtina edib və başqası ilə evlənəcəyini deyib. Bu danışıq qızın xoşuna gəlməyib və onu öldürüb. Oğlanı çox sevdiyini deyildi. Mərhuma deyib ki, başqası ilə evlənəsən də yenə görüşəcək. Oğlan yenə də razı olmayıb. Qız isə sonuncu dəfə görüşmək üçün çağırıb, 2 dəfə onunla cinsi əlaqədə olduqdan sonra oğlanı qətləyib. Digər polis əməkdaşı Ülvi Müzəzadə isə bildirib ki, qışqırtı səsini eşidərək otağa gedib və qapını sındıraraq içəri girib. "Gördüm, hər ikisi çılpaq vəziyyətdədir. Oğlan qan içində idi. Qızın əlində bıçaq vardı, bıçağı əlində hərəkət etdirirdi, amma oğlanın bədəninə vurmurdu. Mən içəri girəndə artıq 33 bıçaq zərbəsi vurmuşdu." Şok vəziyyətində idi, məni eşitmirdi. Sonradan bıçağı yerə qoyub əynini geyindi. Amma bizə yalvarırdı, deyildi ki, mən onu sevirəm, ölməsin. Qeyd edək ki, qətl hadisəsi ötən iyunun 25-də gecə saatlarında Binəqədi rayonu, Əcəmi Naxçıvani küçəsində yerləşən Grand oteldə baş verib. Hüseynova sevgilisi 1993-cü il təvəllüdlü Vüqar Ata kişiyini boğazından və qoltub nahiyəsindən bıçaqlayaraq öldürüb. Atakçı şiə boğazından dəyən zərbədən sonra huşunu itirərək yerə yıxılıb və hadisə yerində ölüb. Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın.